Tenliğin natural hallerini tapın. X kare çık x y üstelik 2 x çık 3 y beraber 11'e. Şartta deyilir ki kökler natural ədədlər olmalıdır. Deməli x ve y ikisi de natural ədədlərdir. Fərd edilir ki x ve y beraber ədədlərdir. X eğer y'e beraber olarsa, onda tənliyimiz alır böyle bir şekil. X kvadratı çıxılsın. X kvadratı üstü 2x çıx 3x. Bərabərdir. Sadeleştirirsek bu ifadəni x kvadratı çıx x kvadratı olur 0. Alınır mənfi x. Ve bu da 11'e beraberdir. Onda buradan belə çıxır ki x beraber olur mənfi 11'e. Ki bu da natural olmadığına göre. Deməli x y'den fərqlidir. En aşağısı bu. Bunu birinciden qeyd edə bilərik. İndi ikinci deməli məsələmizi həll etmək için tənliyi həll etmək için gəl tənliyin sol tərəfinin vuruqlarını ayıraq. Vuruqlarını ayırmaq için belə bir şərtini ayıraq ki əgər burada fikir versək ikinci hədlə dördüncü hədd əgər y mötərizi xaricini çıxarsaq x dəyər 3 alınar. Onda biz də elə bir vuruqları ayıraq ki x dəyər hədlərdən biri x dəyər 3 olsun. Fərz edirik ki ayırmışıq biz bunu vurgularına. Birinci etimiz olub x değer 3. Burada kvadrat olduğunu göre x değer 3'ün kvadratı. Sonra ne olur? Eğer bu mötərizdən açsaq burada alınır x kvadratı üst değer 6x üst değer 9. Deməli x kvadratı varımızdır. Üst değer 6x. Onda 6x çıxmalıyıq. 6x çıxsaq burada da 2x. Onlar çıx 4x. Və 4, 9 da çıxmalıyıq. 9 da çıxaq və qalır çıx x, y, çıx 3, y. Buradan y'i çıxardaq mötərizə xaricin bu iki ətdən y, x dəyər 3. Bərabərdir 11'ə. İndi fikir versək, burada bu iki ətdən 9x və 4x və 9'dan. Əgər bu 9'un yerinə 12 olsaydı, burada da bir x dəyər 3 ala bilərdik. Ona görə də elə edək ki, bu 9'u çevirək olsun mənfi 12. Yəni, əgər hər iki tərəfə mənfi 3 əlavə etsək, onlar mənfi 12 burada. Burada da onlar, sağda da onlar 11 çıx 8, onlar 11 çıx 3, onlar 8. Onda tənliyimiz alır belə bir şəkil. Yazaq burada x dəyər 3-ün kvadratı, çıx 4-ü çıxardıq mötərizi xaricinə, x dəyər 3, çıx y, x dəyər 3. Bərabərdir 8-ə. Artıq x dəyər 2 çıxarda bilərim mötərizi xaricinə. X dəyər 3-ü çıxarsaq x dəyər 3 çıx 4 çıx y bərabərdir 8-ə. Sadələşdirək ikinci mötərizəni. X dəyər 3 vurulsun. X çıx y çıx 1 bərabərdir 8-ə. Aldıq belə bir hasilin 8-ə bərabərliyi. İndi buradan analiz etsək. Birinci mötərizə həmişə müsbət bir ədəddir. X natural ədəd olduğunu görə, onda x dəyər 3 həmişə bir natural ədəddir. Ən aşağısı 4-dən böyükdür. X dəyər 3 4-dən böyük bərabərdir. Onda bu hasilin 8 alınması üçün ikinci mötərizə də müsbət və yəni birbaşa deyincə natural ədəd olmalıdır. Bunu analiz edək. Tutaq ki, əgər burada iki variant mümkündür. Yəni, əgər ola bilər x, y-dən böyük olsun və yaxud da əksinə, x, y-dən kiçik olsun. Birinci variantı baxsaq, x, y-dən böyükdürsə və biz qeyd etdik ki, x, y-dən fərqlidir. Onda heç olmasa x, y üstü dəyər 1-dən böyük olmalıdır. Y üstü dəyər 1-dən böyük bərabər olmalıdır. İkinci variant isə x, y-dən kiçik olmalıdır. Yaxud da y, x-dən böyük olmalıdır. Bu da x dəyər 1-dən böyük bərabər olmalıdır. Birinci variantda, əgər birinci variantda baxsaq, y-i keçirsək sola, bu mötərizəni analiz edirik. Y-i də 1-i də sol tərəfi keçirsək, alınar x çıx y çıx 1, 0-dan böyük bərabərdir. Yəni, bu həmişə 0-dan böyük bərabərdir. Onda belə çıxırıq 0 olmaması üçün, burada bu ciddi böyük götürməliyik. Buradan bu böyük bərabəri yığışdıraq olsun ciddi böyükdür. Həmçinin burada da. Çünki 0 ola bilməz. 0 olsa onda hasil olar 0. Deməli x çıx y çıx 1 həmişə 0-dan böyük olur.
İkinci şərtdən, əgər buradan da y-i sağ tərəfə keçirsək, onda alınar x çıx y və mənfi 1 almağımız üçün mənfi 1 də əlavə eləyək hər iki tərəfə. Onda x çıx y çıx 1 kiçik olar, kiçik bərabər olar mənfi 1-dən. Daha doğrusu mənfi 1 olması üçün 2 də əlavə eləməliyik də, mənfi 2. Mənfi 2 əlavə eləməliyik. Burada olar çıx, onda olar mənfi çıx mənfi 2. Buradan indi fikir versək, x çıx, y çıx 1, mənfi 2-dən kiçik olarsa, onda bu hasil mənfi 1 ədəd olar ki, 8-ə bərabər ola bilməz. Deməli, ikinci hal mümkün deyil. Belə çıxır ki, x, y-dən, y-1-dən həmişə böyükdür. Böyük olmalıdır. Bu birinci hal bizi qane edir. Bu halda, deməli, birinci mötərizə həmişə müsbətdir, 4-dən böyükdür və ikinci mötərizə də müsbət olmalıdır ki, bu hasil müsbət olsun və natural ədəd olmalıdır. Onda buradan fikir versək, iki natural ədədin hasili 8-ə bərabərdir. Bu hansı hallarda mümkündür? Ya birinci mötərizə 2-yə bərabər olmalıdır, onda ikinci mötərizə 4-ə, yaxud da əksinə birinci mötərizə 4-ə, ikinci mötərizə 2-yə və yaxud da birinci mötərizə 1-ə, ikinci mötərizə 8-ə və yaxud da əksinə birinci mötərizə 8, ikinci mötərizə 1-ə bərabər olmalıdır. Bu hallar altında belə bir sistem qura bilərik ki, x dəyər 3 əgər 2-yə bərabər olarsa, onda x çıx, y çıx 1, 4-ə bərabər olmalıdır. İkinci x dəyər 3 4-ə bərabər olarsa, onda x çıx, y çıx 1, 2-yə bərabər olmalıdır. Üçüncü x üst dəyər 3 1-ə bərabər olarsa, onda x çıx, y çıx 1, 8-ə bərabər olmalıdır. Və sonuncu x dəyər 3 8-ə bərabər olarsa, onda x çıx, y çıx 1, 1-ə bərabər olmalıdır. Belə bir heyət aldıq. Birinci tənlikdən x bərabərdir, alınır 3-ü sağ tərəfi keçirsək, alınır mənfi 1. Artıq ikinci tənlik, yəni y-ə kökü axtarmaya ehtiyac yoxdur, çünki x mənfi 1, yəni natural ədəd deyil. Onda bu tənliyin əlli yoxdur. Bu kökləri götürmürük. İkincidən 3-ü sağ tərəfi keçirsək, x bərabər olar 1-ə. İkinci tənlikdə x-in yerinə 1 qoyaq, y-i tapaq. Y bərabər olar, y-i sağa keçirsək, burada 1 çıx, 1 0, 2-ni də sola keçirsək olur mənfi 2. Ki bu da bizi qane etmir. Yəni biri natural ədəd, biri tam ədəd bu tənliyimizin şərtə uyğun deyil. Üçüncü tənlik, x bərabər olar 1 çıx, 3 olar mənfi 2, ki bu da bizi qane etmir. Və qalır sonuncu, x bərabər olar 8 çıx, 3, yəni 5. İkinci tənlikdə x-in yerinə 5 qoysaq, onda y bərabər olar, y-i sağa keçirsək, 5 çıx 1, 4, 4-dən də 1 çıxarsaq 3. Aldıq 2 də natural kök. İndi yoxlayaq, görək bu tənliyimizi ödəyir mi? X-in yerinə yazırıq 5, y-in yerinə yazırıq 3. Alınar 5-in kvadratı, çıx 5 vur 3, üstə gəl 2 vur 5 və çıxılsın 3 vur 3. Bərabərdir. Hesablayaq bu niyə bərabərdir? 25 çıxılsın 15, üstə gəl 10 çıx 9 bərabərdir. 25 çıx 15 10, 10 üstə gəl 10 20 çıx 9. Bu da bərabər olur 11-ə ki, bu da doğru bərabərlik alınır. Deməli, tənliyin kökləri 5 və 3-dür. Natural ədədlərdə kökləri 5 və 3-dür.